Kanala abone olmağı və bildirişlər açmağı unutma. Kim part mən işte yoxdur. Mən çıxdım yuxarı. Əslində gələsi deyil, bizə qaz adam tapmaq lazımdır. Amma o içəridə deyə fıyla açmaq olmur amma niyəsə. Deməli başqa cür içəri girməliyik. Gəlin bura, gəlin bura, gəlin yanıma. Oha. Gəlin bura. Mark düş aşağı. Yox, məncə eləmə, məncə eləmə. Qaç, qaç, qaç. Və bir poxa yaramadı. Ala bura yazır ki wait for other players. Gəlin hamınız bura. Amık bizə hardadır o? Amık, onu bizə harda partlatmalıydı? Bax burada. Yo yo yo, yo yo, gəl bura, bura qapı açıqdır açsınız. Yəqin deyəcək ki qarajın qapısını qaldıraq. Gəlin bura hamınız, qarajın qapısını qaldıraq. Ay sağ, gördünüz mü? Ups. Qardaşımsan. Qardaşımsan, bilsən səni döymək istəyirlər. Mən gəldim sənə deyim ki, sən döymək istəyirlər. Uy bilə, silahı var, hələ indi başa düşürəm. Oyun boyunca əlində M4 tutan ilk adam da hayır. Vabişim, bu Şakur deyəsən başı xarabdır, başı xarabdır, şəxsiyyət ikiləşməsi var. Qaz mask budur, amma... Allah, hər kimdirsə əlində silah var, bura, duyan hörmət edirəm. Ala nə oldu? Birinin yanına geçsin. O işdədir, bu işdədir. Burası nə keçdi bu ərəb ölkəsində hamı ingilisini bilir? Sus, gözlə, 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 zordur. Qoy, bir qısa özət verim. Deməli, bizi göndərdilər, qaz maskası adamı sabotaj eləyir kəndi, yəni zombilər bıraxır. Biz gəldik, qaz maskı tapdıq, bu Şakur çıxdı. Şakur deyir ki, mən deyiləm qaz maskıdır. Başqa adamıymış güya. Şizofreniya biz bilirik də. Biz deyirik ki, de görüm yaxşı başqa, onda kimdir? O da deyir ki, get mənim üçün yaxşı bir iş görürsə, onda... Amma bax, indi düz bunun arxasında, olar bunun peysərinə bir dənə şapalaq vururum, sonra da M4-ün əlini alalım, olar... Yox, olmayacaq, onu sonra eləyərik, gəlin. İndi bizə deyir ki, qaz mənin şeyi var, sumkası var, gedək sumkasını əldə eləyək. Şey də var, onu bilmirəm, amma... Babşım, deyir sumka var, gedək sumkanı tapıb verməliyik. Nə tarih? Caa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 
qurtarsın sən hələ ağıllanmadın da. Bu vecmədir. Tak, buralarda bir yerdədir deyir. Suyun içindədir deyir amıq, suyun içində axtarmalıyıq. Bu arada Q'nu bassaz belə rengin kimi bir şey. Elə mən də onu eləyirəm. Q'nu vuramam bir poğla yaramır. Mən bir ev tapdım, içində də maşallah qəşə-qəşək şeylər. Nə var? Qaşaq-qaşaq şeylər. Qaşaq-qaşaq şeylərin nə deməkdir? Burad, o deməkdir ki, hamıya ayrı-ayrı şeylər görsən. Ama yəni, evdir da. Xaldinliki var, içində bax un tapdım, kofi tapdım. Qavuz tapmışsan, sən mənə qavuz lazımdır millət. Alva tapdım. Məndə ayrı şeylər görsənir də, bəlkə səndə qavuz olar. Millət, stolun üstündə çirtiyoc var idi, onu götürdünüz. Amma atmış qaçınlar lazımdır, görürüm mənə nə eləyirlər. Yer blueprintslərdədir o. İngilisindədir bizdə. İ hərfi. İ hərfi orada craft olmalıdır. Qurdala baxası tapasan. Ev var, evi şey eləməyəyin, azad eləməyəyin. Yaxındadırsə eləyək. Amma ağ yaxşıdır yoxsa yaşıl olanda sil. Təbii ki yaşıl, məzələn səndən. Yaşıl, sonra göy, sonra bənövşəyi, qızıl. Göy yaxşıdır, yaşıl. Ala bir növbəti rəng daha yaxşıdır da. Amma mən nə bilim ki, mən elə bilirim göydən sonra yaşıl gəlirəmişəm. Yox, elə deyil. Yaşıl belə zəif bir şey deməkdir. Yaşıl fı. Amma göy muskul. Bənövşə amma vapşı
Məndə qızılı silahlar da olmalıdır deyəsən. Hə, məndə bir dənə brick hammer var, qızılıdır. Bir dənə də bənə öşəyə var. Amma niyə, necə eləyək, nə qaraq? Bayaq siz dediniz evin içində çoxlu loot var, hansı ev idi? Ən birinci. Gəldiyimiz. Hanı bu gicbəsərin 5 quşu? Amma məzən rəfasuda heç nə yoxdur. Deyəcək ki, bəs onu Sean qoyubdur, mən qoymamışam. Bəs ondan sonra Asiya oradan çıxartdı. Sonra nağardı. Şakur qoydu, ha? Şakur qoydu onu, sizə mən qoymadım. Necə özəmiz bu, get-gedə dərinləşir, ləzzətləmiz bu. Tapdım, həmzanı nəsə tapdım? Hə, göstərdi bizdə. Sapok. Hə, doğrudan tapdı. Sonra da şey. Hə, boğuldum, hə, boğuldum. Boğuldum öldən. Qalx da yuxarı. Amma pox həmişə yuxarı çıxır, davay. Ölməyəsən sən. Pox suda batmır, brat. Aysıl, pox suda batmır. Yox da deməli, mən axım. Brat, indi batmayan sənsən yəni. Gəlin qırağa, gidəyin evi xilas edəyin. Sonra abi, ev. Ev. Gəlin də, gəl bura, ev deyəndə adam deyir ki, mənim sumkamı ver, mən sana məlumat verəcəm, gəl. Ev yaxında birinci evi xilas edərdik. Gəlin, hala, gəl, qaydar. Vermirəm biraz, bax, mən tapmışam, vermirəm. Sonrası. Mən tapmışam. Vermirəm. Amma qorunmaq olur bu. Baba, bını basılı saxla, bını basılı saxla. Heç nömrə? Yox, baba, gördün, teleport elədi. Oy, ha? Uzaqda olanda, iki nəfər bir yerdə olanda başqası teleport eləyə bilir. Susun, qulaq asıram mən. Ala, bunlar necə maldılar? Əlində silah olan adama inanılır. Bunun dediyinə görə, sən demə elə... Kənddə olan adamlarından biridir, hə? Nə baş verir, amıq? Biz niyə bu psixi vurub əlinə almırıq o silahı? Biz o silahın daha çox xeyri var, nə ki bu səyə? Allah, dalba yoxdur, deyir sumqanın içində nə var, deyir sumqanın içində vurduq var idi. Bir hava, bana qatıq, heç de hava almaq istəyirəm. O surub ağzını hava al. Amaq, nəyək? Sonra qaydırıq, qaydırıq, pulumuzu alırıq, gedirik, biz işimizi elədik. Millət, gəlin şəhə gidəyində, o evi xilas edəcək, ev var deyirəm, ev, gödə bilər. Harada? Ala, bura qaydacaq ki, yaxşı gedə evi xilas edəyək, Maq. Amma gedək, mən bu oyunda zombi döymək üçün gəlmişəm. Həm də ev qaydacaq. Zombiyə qoydum, qaçdım. Daha söyüdü, bırax, biləsən. İş dorasıdır ki, mən o zombi vurmağımda bir xeyri yoxdur. O hələ 300 il yaşayacaq. Niyə məhz 300? Aha, yaşıl nədirsə həmişə faydalı olur, biləsiniz. Valla yaşıl tikanlar, ışıq tələsidir, onu aktiv edəməsə... Gəl, bunu vur, ışıq lavuşqası olacaq. Lazım deyil, onların fikrini yayındırır. Gəl, Mark, gəl. Bura, sən hara gelsin, mən dura gəlirəm. Qəşək, qəşək bandıq. Yox, davam edirik, gəlin. Daha qaranlıq da düşür, ha, yavaş-yavaş. Elə buranın impoz edib, burada qalaxım. Saat neçədir ki? Məzələnsən, burdan rahat keçmək varmış. Saat neçədir, harada göstərir? Gecə əlilər, amma gecə əlilər. C düyməsini. Fak, kontrol qoyamırdılar, normal insanlar elədiyi kimi. Yox. Təmiz və yaxşı cavab. Bataryalar tapdım, kofi tapdım.
Sandık taptım amık. Sandığı çıktı. Smart turba taptım, var, kofi var. Taptım. Kaça kofi. Zombi girip ala. Çok aktif zombi daha. Pasif zombiler mi aktarsın falan. Aa, bu hangi şey? Pasif zombi hala tapamamışım. Ala bir tane sumka. Daha doğrusu şey, şkaf. Bunun üstünde, millet bunun üstünde yediyesin. Vay geçer bir şey ver ay sandıkta geçer bir şey ver. Daha bilmiyorum ne verir. Bıçak verir. Tamam ma titan gel verdi. Yani namök elir. Namök elir ma. Ha on üstünde tok değilsen o manada. Ha diye tok yok her şey. Zona. Bit sofka. Harda da airdrop, airdrop var babaş yakında. Bolt haş. Gel lan airdrop'a gidey sonra. Ev dala buranı düzeldey sonra birden ölü beceriyi. Mag biz onda gidey drop'a. Gel arkamıza. Ama gördünüz o uçan gagaşı. Gördük. Belinde gaz balon vardı patlattım. Ne pistepliydi ya. Allah çungur ol, çungur ol. Aa. Taş başıma sevdim. Tez olacağım şunu ya. Gelin çöme ya. Biz uzaktayız brat senden. Biz gelirik drop'a. Gamak. Drop'tan adeten qəşəng şeyler çıxır. Yanında düzdür qəşəng. Ama bir şey başa düşəmirəm. Baxıram ki uzaqdadır bu, deyirəm qaçım da bundan. Sən demə yaxındaymış, vurur məni nətərsə. Aa, bu nədir? Bunlar kimdir? Ala, öldür. Kim? Öldür, prosto öldür. Ya da qaç. Aa, bak, insanı belə başına vursam, çoxdan yox olmalıdır. Ay, yarın oyunlarda məntiq aktarır. Brat, yani bir çox oyunda məntiq vardı və oyunlara mən yaxşı oyun deyirəm. Belə pis çıxmasın. Demir, en pis oyundu ama indi hələ ki mən məntiq tapamamışam. Ala zomb... Zombiləri bunların üstünə edə bilərik. Gözləyin, həmən tez drop'un içindəki... Qutunun içindəki poxları götürüm, vsyo. Qutunun içindəki poxları da götürüm, vsyo. Bəs mən necə eləyim onu? Açmışam da qutunu, davay. Vururlar məni, qorun. Allah lazım deyil. Ay ay, nə götürsüz orada? İki dənə də qutu. Hətta çorsan bə. Məni vurdular, öldürdülər. Qaldırın məni. Zəhmət olmasa bir dənə fını vurun. Press F to pay. Press F, Allah. Please. 19 saniye sonra öləcəm mən. Düz yanındaydım, ay səbiş. Adamlar çoxdur. Düz yanındaydım sən. Allah yanında çorsan adamlar var. Çorsan 10 saniye qalıb öləm. Öpürəm. Kaldıracaq babaş. Öldürdülər, öldürdülər. Bak, ben bu insanı öldürməsəm, bunun bir işim yoxdur. Bundan niye böyle güçlüdür? Ay bu insanla böyle olabilməz, hep böyle bende şeyləsin. Valla metki çıxdı, sən öyle öldürdün metki çıxdı. Dedim ona göre birinci eve gedək sonra. Gəlim, vsyo, götürdük nə lazımdırsa. Qaçın prosta. Amma vururlar. Siz bunu görmürsünüz elə bil ki məni vururlar, e? Ala a, uzaqdayıq da, yanından uzaqdayıq da, uzaqdayıq. Burad, mən gördüm burada. Düz yanımdaydın. 10 saniye. Ala iki dənə dilər. Ala babaş. Ha. 10 saniye işte. 9 saniye, 8 saniye, 7 saniye, 6 saniye. Ana qayırım mən səni. 4 saniye, 3 saniye, 2 saniye. Mən də yıxdılar. Ala. 0. Mənim saniyələrini. Bak, sizə deyəndə evi xilas eləyək, evdən yaralanır. Babaş, gəl qaldır da məni. Zırırdız götünüzü. Bak, evə gəldin səni mənə. Maq, prosta eyni vur və salam. Zombilər vardı, başa düşməli, nə? Dəhşət özdü. Arxam zəblə, arxam. Görürsünüz indi. Sanitar ora çıxdı.
Dağla, dağ. Tez olun. Mən gözündə qoyunçuqum gəlim. Ha, buradayım. Ne olsun indi? Ev hardadı ki? Burada gəlin qaçaq lazımdır, gəlin evi... qaçaq burası. Qaçaq nə deyə bunları təmizləməlisən? Amık yiyilər! Mən də yiyilər. Yiyilməyin. Mən o qədər mi dağıtlayam? Ha ha ha. Yox, heç gülməlidir. Allah. Sıram kırıldı, gözlüyün. Öl. Telefonu uzağa aparın, kimdədirsə telefon yaxında. Mən qırağa sıxıblar. Allah, yaxşıyın da. Nə yaxşıyın, nə deyirsən? Allah, sən deyirəm, zombi yiyir məni. Gəmirirdilər. Sən öl hərəsində. Çox sağ ol, babaş gəldi, sağ olsun, öpəcəyi. Kömək eləyəcəkdir bana. Nə çıraqdım ama bıçağı, uf, nə ləzzət elədi. Zombi çıxırdı, qoymadım sənə. Allah, yaxşı, əsəbləşmə, əsəbləşmə. Mən görəndə ki, yerdədilər deyirəm, əvsi, axıra kimi də öldür. Yenə də elə olmalıdır. Deyirlər, yerdə olanı vurmazlar, amma zombi desə 100% vurmazlar, haa. Amma qıdaca Vidimaqdan belə bir mahnı var burada, oxşar stildə idi bir dənəsi. Dəmi? Bəlkə ikisi də Polşa... Bilmirəm, gecəyə kimi yatmaq istəyirsiniz burada? Səhər oy açaq. Hə, hə, qaranlıq olur ki. Gəlin bura, gəlin, bizim... gəlin, gəlin, gəlin bura. Gəlin bura. Ev deyil, bura, save zone, save zone. Telefon, ay bilə. Kiməsə zəng gələcək dedi. Bir dəfə vurun, bir dəfə vurun. Aba. Mən heç də vurmadım, yatdı yenə. Hə, mən yatdım çünki, vəsə. Görün, nə qəşək, zombilər də özləri biliblər ki, ölüblər, çıxıb gediblər evdən. Görsən, yoxdur meyitləri. Silahmanı? Hə, save. Gedək şeylərlə danışaq, qardiyanlarla. Amir, missiya seçmək olur burdan. Allah, missiyamız bu. Aa, airdrop. Gəlin yenə airdrop, sən öl. Aha, qəşək. Harada? Bayaq kim... Aa, bab deyimsə, gəlin kimsə fikri yayındırsın. Airdropu götürək, zombilərlə başlarını qataq. Qəşək fikir, boşum gəldi. Gəl sən fikirlərin, zorunu şeylərin yayındır. Aa, məndə stamina kokteyli var, bəlkə stamina kokteylini. Hə, gəl. Okey. Gəl, hə. Babaş, niyə sən niyə arxada qaldın? Mən... Aa, gəlməyib heç kim, gəlin tez götürün. İki dərən yenə. Medkit, medkit qəşək. İki dərən medkit. Aa, üç dənə airdropumuz var. Raket. Raket verdi nəsə. Sənə raket verdi. Raket nə raketdi, bilən bax. Bu airdropları kim atır, başa düşəmirəm. Babaş, izah elə də bir dənə. Belə olmuyor. Təzavüz elədi yazığı. Sən öl. Amma sigaret çıxı, sigaret çəkmək olur burada, zor olardı. Nə pis elədi mi? Gördün onu. Burada pul götürürsən, pul götürmək o deməkdir ki, deməli dünya hələ də fakta olmuyor. Amma sən ötürlədin onu, mən deyiləmək istəyirəm. O öyrənməm səndə, o skilldir. Amma şey elədi, nəyə o sən, John Cena. Dıt dıt dıt, ay sağ. Amıq, buna bak, kuvalda solana bak. Ona yaxın durmur, Murad. Amıq, boss öldürməli, gəl öldürək bossu. Ona yaxın durmur, boss deyil, onun mənası yoxdur öldürməyin. Niyə, o kuvaldan götürmək istəyirəm. Allah, mənasız kuvaldadır, inan bizə, məndə var idi ondan. Gəlin arxamda. Mənim oyunda həvəsimə yox elədini. Sən gedə öldürək, yekən öldürmək istəyir, Murad. Aha, hantı qan. Aha, yekən öldürək. Qan odur da. Alıq, buna baxın, uçurdacam bunu. Gəl bura, uçurdum. Buna bax, buna bax. Oh, peysərindən qoydum. Amıq, gözü uçurtmaq istəyirəm. Uç, uç! Ala, mənim üstümə yox, mənim üstümə yox, mənim... Gözləmirdim bunu. İkincini də partlatacam, gözlə. Partlatdım işi. Eee?
Necə? Mən görmədim nə baş verdi, videoda baxaram. Allah heç nə, babaşın üstünə getdi bu dəfə də. Allah maska taxıb zombilər, sən öl. Amma karantindir bə. Sən öl, ona deyəsən aksiya kimi taxıblar zombilərə maska. Allah bir dənə sit deyil. Yox, sən öldün. Allah, mən niyə molotov düzəltmirəm? Ola, ola. Amma göntür gevrəyəm. Öldürdüm deyə dedim onu axtarım sonra düşüb. Sonra qalxım bir də. Anıqları həyat əkini öyrətmir. Başına vururam həldə çıxırlar. Murat onlara həyat bir dəfə neçinə öyrətməyib. Elə bir sən sonra öyrədəcək. Allah mən durmuşam yanlarım. Ay xala, kim burada? Məni kim burada öldürdü? Mən nətə öldüm? Nə tərs öldüm burad. Sən saldılar yəqin ki. Baş. Mə qaldırıb eləndə məscid fiz adınız keçmir, qorxmayın. Oy bilə mən vurdu saldı. Gördüm. Amma ki bir dəfə vurmaq istəyirəm ona. Alab gör tötündən. Qaçdım mən. Qaçın. Allah sen dedin qalağı öldürək də onu. Başını qatırıb arxadan vurun buna. Aha başını qatdım. Ha qatdın ha başını. Hansı başını qatdın bilmirəm. Amma çənəsindən bir dəfə vurdum ha onu da deyim. Bildim. Ay bilə mən ulduz atıram. Oh vur. Ay yox vurma. Amık öldürə bilərik rahatca. Ay bilə. Sən nə varsan? Ay John Cena. Aha vur. Yox vurma. Gözlə, öldürəcəm mən bunu prinsipli. Allah mən papadan niyə vururam bunu? Elə ki bir dəfə çırpsın Maltok. Al, bir öl. Bir dəfə tərpətməyin, tərpətməyin. Hə, sən də başını atsan onu. Öləcək, gözlə, öldürəcək. Oh! Üzülmə. Allah qulağına dəydi yəqin ki. O, təpəsindən. Amma nəyini atırdı o düzü yadından çıxdı? Orta barmaqla. Orta barmaqla. Orta düyməklə. Bu nədir, zəif imiş. Valla deyirəm zəifdir də, mən sən deyirəm mənasız. Amma yəndə istəyirəm. Burad yox, oynayacam bundan mən. Prinsip məsələsi. Amma təpəsindən molotokla. Zərfat zəif imiş. Valla yerdə paketlər var, gəlin paketləri yığın. Sö, gəlin getdi, bizim missiya var, pul verəcəklər bizə. Burada bir dənə oyunda ətrafımız zəhləm getdiyim deyil, zəhləm getdiyim deyil, müfrət etdiyim bir şey var, o da silahların yenilənməsi, zəifləməsi ondan. Təmir eləməlisən zaten. Allah, o nə dala, bir bıçağı adam niyə təmir eləsin, itiləməyi başa düşdüm, yaxşı. Dəmirdən bin qalın nəyini təmir edirsən. Millət, haradasız? Burad dəmiri daha da dəmir eləyirsən. Bir dəqiqə, hara gedirəyim, sınarıncıya getmirəyim. Burad, sən niyə solpaya çıxdın? Allah, nə bilim, mırta çıxdım, qələt elədim, çıxdım, canım getdi. Ay, narıncıya getmirəyim. Hədən narıncıya gedirik. Maha nə qədər pay verdilər, achievement verdilər. Dünya belə arxadas. Mən biraz yolumu uzatdım, bilmədim. Mən sən dağınızı gedirəm, usta. Zulafsız. Ay, level'ım atdım. Yoruldum. Ondan biri də buradadır yenə, çəkildi. Dəmin, pox yer. Mag bir dəfə öyrəndi, biz onun neçəndi dəfə öyrəndik. Yox, öldürməyə satdı özlə onu, öldürməyə satdı, prosto yeri yoxdur, nəyə lazımdır. Öf ki, onu bu oyuna nə üçün qatdılar? Mırta. Gəl, çıx yuxarı, görməyəm. Ala, təcavüz eləmək istəyir burada bir mənə. Aha, ay, avtobusa düşdüm, Bağışlayın. Məni vurur, mənim təcavüz elədilər, təcavüz elədilər. Yaponski şkolnitsəm mən, yap. Ay, bağışla, sən sənmiş. Biz orada niyə dayanırıq ki, vabşəyə? Yəni, da dur, getdik. Siz xiyarsız. Adca var elə bir şey. Adca döl, Burad. Mən səni tanıyıram, babaşı tanıyıram, adca döl.
Ya babaş hakkında dəqiq demeyim, o kadar yaxşı tanımıram. Ama sen 100%. Gel. Danışdıq xiyarla. Danışırıq xiyarla. Beni basa saxlayın, gəlin bura. Mal kimi özümün ətə yerə çıbdımsa canım hamısı getdi. Nə deyirdik? O xiyarlıq söhbətində nə deyirdik? Neçə nəfər də açar var deyir. Tom, Gürsel, Musa. 3 nəfər də. Çal deyir. Hey, thanks. İndi gev onların hərəsindən bir-bir danışıb. Yox, babaş, bu yana sən sağaldın, döyürəm. Gəl bura. Thanks. Thanks. Thank you, my friend. American boy. Burada yoxdur adam. You know what? Black Lives Matter. Allah yaxşı. Gözlə görürüm. Amma kısa bir şey soruşum. Siz PlayStation 5'in dizaynını gördünüz? Ay, Allah toaster oxşuyur. 4 dənə qaraların arasında bir dənə PlayStation. Siz nətər adamsınız, özüm ölüm. Bla. Belə futuristik qəşəy dizaynı. Allah futuristik qəşəy dizaynıdır, futuristik toaster oxşuyur da. Mən nə deyim, brat? Amma toaster yox, gəlyan oxşuyur. Sən o gəlyan oxşuyur. Gəlyan 2021. Amma düzün deyim, qəşəy dizaynıdır. Yəni pistol. Mən amma şeye görüm. 4 tane PlayStation 3'ün arasında, 4'ün arasında bir tane PlayStation 5 qabaqda. Başa düşdüm. Qəşə zarafatdı. Yəqin ki yox. Amma qısa memləri göndər. Cırılasın. Oo. Gəlin çıxın görün burada. İkinci mərtəbədədir burada ardasa. Aa, burada. İkinci mərtəbədə heç nə yoxdur. Arvadı burada, özü yoxdur. Tabii. Pat kablushnik da brat. Ben zamanın halil nikini niye sabit? Ben mırtaşıram da. Alaptana buradadı Gürsel. Ala Gürsel buradadı. Beni basa saklayın ya, yüzünüz gelin ha. Adamı yandırabilsen hadi. Bunu basa saklayın ne iş ne olur? Ama dünya mırtaşmıyor. Bilmem. Sabotaj gate Gürsel. You let the infected someone else saw you. Who? What is it? Show me. Well, there's also the mask I found in your hut. Всё, солчалады. You fucked up, man. You fucked up. Yeah, well, what was I supposed to do? The village didn't want to pay tribute to Ryan. Hop, axtım, mən də öldüm, mən də öldüm. That's why I said you, right? So you allowed an attack on your own people? I had to convince them that they needed Ryan's protection. It did the job, didn't it? So what the hell do you care? Now Musa wants to put a bullet in gas mask man. And that's a problem? Yeah, make sure it's... Amma ki yok, hep tulgan gətirin, otuzduruq bunu. Vabşim, bu adam sabotajı bir siz niyə elədi? Cəmaatdan pul yığa bilsin diye, vergi, Raisa pul vermək üçün. Çünki vermək istəmirdilər. Necə vurun bunu? Bu pısağı vurun gəlin bura, ala gəl. Gəlin bundan da danışaq, pulumuzu alaq gedək. Hə? Biz yon qoruyuruq. Yes. Ha, yox. After what he did, you may not like it, but murdering people is still kind of a big deal. If you decide it isn't, you and me are gonna have some problems. No problems, mister. No problems. One kebab, please. Thanks for talking. Всё, хал. 5000 xal verdi. Amma yox, məncə biz şey eləməli idi, öldük. O, deməli idi ki, bəs sizin bu başdınız götəşin biridir. Millət, bizim 3 dənə dropumuz var, onu aparıb paylamaq lazımdır. 3 dənə dropumuzu paylamaq mı?